İlk məhəbbətiniz yadınızdadır? Bəli. Kim olur? Evimizdədir. Hə. Birinci sinifdən bir yerdə oxumusunuz, səhv etmirəmsə. Bəli, bəli. Nə təhər olub, onu da deyirəm. Balonun müəllimin mağınısı altında evlənmişik biz. Bu həqiqətdir. Bunu mən 10-15 il bundan hər ikimiz Balonun müəllimin mağınlarını sevirdik. Bir gün dedilər ki, pasırka gəlir sənə. Əskərlikdə gördüm, yoldaşım pasırka yolluyub mənə buradan. İçində bir dənə kaset idi. Bəli, bəli. Kaset var, itən eşkim. Kanada çıbıldızlara. Bunu qulası. Xəbər yoxuymuş kişidən, ona görə. Qadıncanda belə bir şey yoxmuşdu. Muğam, dedim tellərini mənim üçün dara. Hər zaman, hər yerdə belə bir şey. O mahnı sonra el oldu ki, durdum möcüzəlidir. Yenidən böyük bir adamların biri, mən yəni Balıoğlan müəllimlə yaxın olduğum üçün bilirəm. Balıoğlan müəllimlə xahiş elədi ki, o mahnı yenidən oxuyasan. Mənim fikrim vardı onu oxuyur. Bir də gördüm ki, Balıoğlan müəllim yeni aranjmanda bunu oxudu. Elə əvvəlkidən də həqiqətən yaxşı oxumuşdu. Yəni həmən o vaxt aranjman başqa cürdə gözəl oxumuşdu. Fikrimdə var idi, bunu oxumaq gördüm də təzədən oxuyub, özü yaxşı oxuyur. Heç oxumağın yeri yoxdur. Bir günlər verilişin birində Arzu Qarabağlı mənə dedi ki, o mənim yəni nəyə gətirirəm də, ürəyimdə qalmışdı. Çünki mən o mahnı altında evlənmişəm. Arzu Qarabağlı dedi ki, bir dənə bir mahnı var, bana olan müəllim mahnısıdır, oxusan oxuyardım bunu səndən. Dedim, nə mahnısıdır da, bir dənə dedi, itən eşq. Mən də bunu hərliyirəm, inə vaxtdan oxu, bir dəfən istəyirəm oxuyam, bana olan oxudu. Bir dəfən istəyirəm oxuyam, dedim oxuyam, onu onunla da duyet oxudu.